Ay bəli. Kərim, əlinə sağlıq. Ölüm dirim məsələsidir. Göstər bunu. Buz bağlamış göy gölə. İndi girirəm. Ya Allah, Allah sana. Allah sana. Ya Allah. Haydi. Okay. Ben sevindik doktordu. Hazırdı kartopusu elinde. Tatbikatımızın maksadı insan olmamızın, insan oğlunun neye kadir olduğunu göstermek. Bura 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 git çık. Yavaş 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 yavaş. Oh oh oğul oğul. Hoppa! Buz buz! Eyvah eyvah! Bunu da çek! Çekirəm, çekirəm! Çekirsən! Gəlin mənə ora! Su! Buzu da qırıram, bak çək! Hə, çəkdin! Əlaçı! Gəl bəri! İgid oğlu igid! Əlaçı! Koçum! Al aldı doktor, həqiqətən al aldı ha! Doktor ona köməkli. Yox, yox, lazım deyil. Hə? Nədən yox? Koçum gəl bəri. Gör, gör. Çəkdindir. Al aldı. Haa, çəkiliş yedir ya hala. Ayın 28-ci oğlan nə xarabələr yaradı. Al al olsun doktor. Al al olsun. Gəl bəri. Gəl. Yes. Oldu. Al aldı. Çox sağ ol Kərim.